Ya Allah, gördüğünüz bu məzar Seyyid İbrahim Mucəbin məzarıdır. Bu məzar Kərbəla ziyarətinə İmam Hüseyn əleyhissalamın ziyarətinə gələn bütün ziyarətçilər tərəfindən həmişə diqqətlə və maraqla qarşılanır. Seyyid İbrahim Mucəbin məzarı Kərbəlada İmam Hüseyn əleyhissalamın hərəminin 9-cu qapısından içəri daxil olduqda sol tərəfdə yerləşir. Həmçinin İmam Hüseyn əleyhissalamı ziyarət edib 9-cu qapıya tərəf hərəkət etdikdə sağ tərəfdə yerləşir. İmam Hüseyn əleyhissalamın şəhadətindən sonra uzun müddət Kərbəla əhali tərəfindən qorxulu və çətin bir məkan kimi tanınırdı. İnsanlar oraya çox yaxınlaşmır, sadəcə gizli şəkildə ziyarətə gəlirdilər. İlk dəfə olaraq İbrahim Mucəb ailəsi ilə birlikdə Kərbəlada daimi məskən saldı. O İmam Hüseyn əleyhissalamın hərəminin yaxınlığında yaşayır, hər gecə və gündüz ziyarət edirdi. Bu həm təhlükəli, həm də çox cəsarətli bir addım idi. Çünki hökumət ziyarəti məhdudlaşdırmışdı. Onun bu addımı sayəsində Kərbəla tədricən bir ziyarət və yaşayış məkanına çevrilməyə başladı. Sonrakı illərdə başqa seyyidlər, alimlər və şiyyələr də Kərbəlaya köç etdilər. Deyirlər onun ata-anası qoca və zəif idi. O hər cümə axşamı növbə ilə atası və anasını öz sinində İmam Hüseyn əleyhissalamın ziyarətinə aparırdı. Halbuki belində ciddi ağrısı vardı, amma hörmət və ədəb naminə bundan imtina etmirdi. Bir cümə axşamı atasını aparıb qaydanda anası ona dedi: "Oğlum İbrahim, hiss edirəm ki, gələn həftə bu dünyada olmayacağam. Məni də bu həftə öz ağam İmam Hüseynin ziyarətinə apar." İbrahim belindəki ağrıya baxmayaraq anasını çiyninə aldı və hərəmə tərəf yola düşdü. Yolda içindən İmam Hüseyn əleyhissalam ilə pıçıldaşırdı: "Ağam, görəsən bu xidmətimi qəbul edirsənmi? Bu zəhmət analıq haqqının bir hissəsini ödəyə bilirmi?" Anası da sakitcə çiynində gedirdi və öz-özünə pıçıldayırdı: "İlahi, İmam Hüseyn əleyhissalam bu xidmətin mükafatını İbrahimə versin." İbrahim anasını çiynində hərəmə gətirdi. Şeyx Abbas Qumi Müntəhəl Əmalda yazır ki, İbrahim bir dəfə "Əssəlamu aleykə ya əba" deyə salam verdi və zərikdən cavab gəldi: "Və aleykəssalam ya vələdi, salam olsun sənə ey övladım." Bu hadisədən sonra alimlər, böyüklər və cəmaət cümə axşamları hərəmə toplaşırdılar ki, İbrahimin salamını və imamın cavabını eşitsinlər. Ona görə də Seyyid İbrahimə Mucəb, yəni duası və salamı cavab alan deyildi. İbrahim Mucəbin vəfat tarixi dəqiq məlum olmasa da, şiə mənbələrində yazılır ki, vəfat edəndən sonra özü İmam Hüseyn əleyhissalamın göstərişi ilə bugünkü məzar yerində dəfn olunub. İndi kim Telli Zeynəbiyyə tərəfdən İmam Hüseyn əleyhissalamın hərəminə girirsə, əvvəlcə İbrahim Mucəbin məzarını ziyarət edir. Allah bütün arzusunda olanlara Kərbəla